Haber bələdçisi YouTube kanalının hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Əhaliyə ciddi xəbərdarlıq. Martın 3-dən. Meteoroloqlar xəbərdarlıq edir ki, mart ayında yer kürəsini güclü geomagnit qasırğası bürüyəcək. Rusiya Elmlər Akademiyası Fizika İnstitutunun Röntgen Güneş Astronomiyası Laboratoriyasının hesabatına görə, martın 3-dən itibarən yer əhalisi güneş radiasiyasının gücünü hiss etməyə başlayacaq. Mütəxəssislər aydınlaşdırırlar ki, ilk dalga kifayət qədər güclü olmayacaq, lakin 5 ballıq fırtına martın 9-unda təsirini göstərməyə başlayacaq və martın 12-sinə dək davam edəcək. 2024-cü ildə 30-una qədər dalğalanma olacağı gözlənilir. Güneş fırtınaları zamanı meteohəssas insanlar sağlamlıqlarına fikir verməlidirlər.